Gələn il dövlət büdcəsinin sosial gönüllü xərcləri cari ilin proqnoz göstəriciləri ilə müqayisədə 5,9%, 2012-ci ilin göstəriciləri ilə müqayisədə 12,6% artırılaraq 5 milyard 337 milyon manat səviyyəsində proqnozlaşdırılır. Təbii ki, arzu olunan hal ondan ibarətdir ki, ölkədə yaşayış minimum səviyyəsi minimum istehlak büdcəsinə bərabərləşdirilə bilsin ən azı. Və minimum istehlak büdcəsi həcmi də ölkə üzrə orta aylıq əmək haqqının müqayisədə belə deyək, beynəlxalq standartlara uyğunlaşdırılsın. Yəni bu baxımdan təbii ki, artım özü alqışlanmalıdır. Yaşayış minimumunun artırılması inflyasiyanın yüksəlməsinə təsir ola bilərmi? Sualını cavablandıran Azər Mehdiyev bildirib ki, bu hal inflyasiyanın artmasına əsas verə bilməz. İnflyasiyanın artımı üçün təbii ki, əslən bu ilin sonunda artı sentyabrın 1-dən əmək haqlarının %-də olsa artımı baş verib, müəyyən artımı baş verib. Bunun təsiri ola bilər. Növbəti illərdə həm dünyada baş verən, həm Azərbaycanda baş verən proseslər burada öz rolunu oynaya bilər. Qeyd edək ki, 2014-cü ilin dövlət və icmal büdcələrinin layihələrində növbəti ildə inflyasiyanın 3,5%, bu ilin sonuna kimi isə 3,3% həcmində olacağı proqnozlaşdırılır. Müqayisə üçün bildirək ki, hökumətin açıqladığı proqnozlara əsasən gələn il Azərbaycanda iqtisadi artım 5,2%, bu il isə 4,5% olacaq. Qeyd edək ki, bu ilin ilk 9 ay ərzində ölkədə iqtisadi artım artıq 5,4% təşkil edib.